Sumqayıtı təmsil edən deputat Müşfiq Məmmədli ilə bağlı sosial mediada yayılan görüntülər gündəm olub. Bölgə TV xəbər verir ki, videoda deputatın seçicilərlə üz-üzə gəldiyi anda sürətlə ərazini tərk etdiyi iddia olunur. Görüntülər vətəndaşlar arasında narazılıq doğurub və deputat seçicidən niyə qaçır sualını gündəmə gətirib. Qısa zamanda geniş yayılan video ictimaiyyətə bir mənalı qarşılanmayıb. Bir qrup istifadəçi deputatın davranışını məsuliyyətsizlik kimi qiymətləndirir. Digərləri isə məsələyə aydınlıq gətirilməsini tələb edir. Hadisə ilə bağlı Müşfiq Məmmədlidən və rəsmi qurumlardan hələlik hər hansı açıqlama verilməyib. Rəna Rövşənqızı, Bölgə TV. Müşfiq müəllim, sizə sözümüz var, üzr istəyirik. Yatda burada olmur mu ya? Xahiş edirik də. Müşfiq müəllim, vətəndaşları açıq havada dinləmək lazımdır. Yağlı tədbirlə olmur bu işlər. Baxın necə qaçır deputatımız. Bu qədər cəmaat, bu qədər cəmaat. Fikir verin. Polisə vermək deyil, Müşfiq müəllim, vətəndaşın problemini həll etmək lazımdır. Baxın, bu qədər cəmaat hamısı. Problemin demək üçün gəlib, deputat isə qaçır.